Laçın, Abad. İşğaldan azad olmuş ərazilərimizdə ilk dəfə olmaqla Laçında Dövlət Məşğulluq Agentliyi tərəfindən Laçında Peşə Öyrən adlı peşə yarmarkası keçirilib. Yarmarka Laçın rayonunda Azərbaycan Prezidentinin xüsusi nümayəndəliyinin dəstəyi ilə baş tutub. Peşə yarmarkasında Laçın şəhəri və Laçın Zabux kəndi əhalisindən rayonda fəaliyyət göstərən 15-ə yaxın işə götürən tərəfindən 40-dan çox peşə istiqaməti təqdim olunub, ustad dərsləri keçirilib. Yarmarkaya qatılan şəxslərə peşələr və həmin istiqamətlər üzrə tədrisin həyata keçirildiyi müəssisələr barədə ətraflı məlumat verilib. Tədbirin keçirilməsində də əsas məqsəd Laçın şəhəri Zabux kənd sakinləri üçün burada fəaliyyət göstərən müəssisələr tərəfindən aktual əmək bazarının tələblərinə uyğun peşələr üzrə məlumatlar verilməsidir, onların maarifləndirilməsidir və biz bu fürsətdən istifadə edərək işğaldan azad olunmuş ərazilərin sakinlərini bizim aktiv məşğulluq tədbiri kimi peşə hazırlıq kurslarından yararlanmağa dəvət edirik. Qeyd edək ki, sonda tədbir konsert proqramına davam edib.